Sentyabrın 19-unda Azərbaycanın Qarabağ bölgəsindəki erməni silahlı qüvvələri bir sıra geniş miqyaslı hərbi təxribatlara və terror hücumlarına əl atıblar. Xarici İşlər Nazirliyinin bəyanatında qeyd edilib ki, erməni silahlı qüvvələrinin təxribatları davam etdirmək məqsədi ilə döyüş mövqelərinin gücləndirməsi və bölmələrini yüksək döyüş hazırlığı səviyyəsinə gətirməsi Azərbaycan ordusunun bölmələri tərəfindən təsbit edilib. Görülən tədbirlər çərçivəsində Ermənistan silahlı qüvvələrinin birləşmələrinin ön xətt və dərinlikdə olan mövqeləri və uzun müddətli atəş nöqtələri, eləcə də döyüş vasitələri və hərbi təyinatlı obyektləri yüksək dəqiqlikli silahların tətbiqi ilə sıradan çıxarılır. Heç bir halda Azərbaycan tərəfi mülki əhalini hədəf almır. Bu xüsusda erməni mülki əhalinin hərbi hədəflərdən uzaq durması zəruridir. Azərbaycan tərəfi dəfələrlə bəyan edib ki, 10 noyabr 2020-ci ildə imzalanmış üçtərəfli bəyanatın müddəalarına zidd olaraq Azərbaycanın Qarabağ bölgəsindəki Ermənistan silahlı qüvvələrinin birləşmələrinin mövcudluğunu davam etdirməsi regional sülh və sabitlik üçün ciddi təhlükə mənbəyidir. Bölgədə sülh və sabitliyə nail olmağın yeganə yolu erməni silahlı qüvvələrinin Azərbaycanın Qarabağ bölgə qeyd şərtsiz və tamamilə çıxarılması, qondarma rejimin buraxılmasıdır deyə nazirlikdən vurğulanıb.